Usikum ve nefsi bitaqvallah. Allah'ın salamı, rəhməti və bərəkəti olsun hər birimizin üzərinə. Allah ibadət və itaətlərimizi qəbul eləsin. Dəyərli möminlər, əziz qardaşlar, özümü və sizləri ilahi təqvaya dəvət edirəm. Təqva yəni gizlində və aşkarda Allahın haramlarından uzaq durmaq, vacibatlarını yerinə yetirməkdir. Əziz müsəlmanlar, inşallah bugün söhbət açmağa, xütbə etməyə çalışacağımız mövzu möminlərin əsas xüsusiyyətlərindən biri olan səbir haqqında olacaqdır. Səbir müminin olmazsa olmazıdır. Səbirsiz mümini təsəvvür eləmək olmaz. Termin olaraq götürdükdə səbir, üzüntü, başa gələn müsibət və bəlaların qarşısında müqavimət göstərməsidir. Mənfi hadisələri müsbət hala çevirmək üçün göstərilən cəhd mənasındadır. Səbrin ziddi isə təlaş, qayğı və öz halından şikayətlənməkdir. Quran-ı Kərimdə səbir haqqında səbir kəlməsi 15 dəfə işlədilmişdir. 100-ə yaxın ayədə isə səbir kökündən gələn kəlmələrdən istifadə olunmuşdur. Biz bilməliyik ki, bu dünya həyatı imtahan yeridir. Biz yaşadığımız həyatda müxtəlif çətinliklərlə qarşılaşırıq. Müxtəlif bəlalarla qarşılaşırıq və qarşılaşacağıq. Bu dünyanın yaradılışı bundan ibarətdir. Dünyanın strukturu bundan ibarətdir. Allah Teala Quran-ı Kərimdə buyurur ki, Bismillahirrahmanirrahim. Laqad xalaqnal insana fi kabad. Həqiqətən biz insanı çətinlik içərisində yaratmışıq. Yəni bir insan bir mənalı olaraq başa düşməlidir ki, həyat çətinlikdən ibarətdir. Bir şəxs deyə bilməz ki, mən bu həyatda yaşayım, amma heç bir çətinlik görmüyorum. Belə bir şey mümkün deyil. Həyatın, dünyanın sanki xəmirində çətinlik vardır. Və bu çətinliklə bacarmaq üçün, bu imtahanlardan yüksək nəticə almaq üçün bizə səbir tövsiyə olunur. Allah Teala Quran-ı Kərimdə buyurur ki, Bismillahirrahmanirrahim. وَلَنَبْلُوَنَّكُمْ بِشَيْءٍ مِنَ الْخَوْفِ وَالْجُوعِ وَنَقْصٍ مِنَ الْأَمْوَالِ وَالْأَنْفُسِ وَالثَّمَرَاتِ وَبَشِّرِ الصَّابِرِينَ. Allah Teala buyurur ki, əlbəttə biz sizi biraz qorxuyla, biraz acılıqla, biraz mal, can, övlad və məhsul qıtlığı ilə imtihan edərik. Ey Peyğəmbər, belə imtihanlara səbr edən şəxslərə müjdə ver. وَبَشِّرِ الصَّابِرِينَ. Səbr edənlərə müjdə ver. Başqa bir ayədə Allah Teala buyurur ki, يَا أَيُّهَا الَّذِينَ آمَنُوا اِسْتَعِينُوا بِالصَّبْرِ وَالصَّلَاةِ اِنَّ اللّٰهَ مَعَ الصَّابِرِينَ. Ey iman gətirənlər, ey Allah'a inananlar, səbir və dua ilə, namaz ilə Allah'tan kömək diləyin. Çünki Allah səbr edənlərlədir. Yəni səbr edənlərin dostudur, səbr edənlərin yanındadır. İnsan müsibətlər qarşısında səbirdən kömək almalıdır. Səbir insana kömək edən bir qüvvədir. Səbir vasitəsilə insan bəlalar qarşısında dözə bilər. Amma səbirsiz olarsa, dözümsüz olar və əziyyət çəkər. Başqa bir ayədə buyurur ki, وَلَنَبْلُوَنَّكُمْ حَتَّى نَعْلَمَ الْمُجَاهِدِينَ مِنْكُمْ وَالصَّابِرِينَ وَنَبْلُوَ أَخْبَارَكُمْ. Buyurur ki, ey müminlər, and olsun ki, biz içərinizdəki mücahidləri, çalışanları, cihad edənləri və əziyyətə səbr edənləri aid edə bilmək üçün, yəni Allahın bilməsi üçün yox, ümmətə bildirmək üçün, insanlara bildirmək üçün və yaxud da insanın özünə bildirmək üçün sizi imtihana çəkəcəyik və sizə dair xəbərləri, əməllərinizi də yoxlayacağıq. Elə edəcəyik ki, Allahın sizin barədə əzəldən olan bildikləri
kimin həqiqi, kimin yalancı mömin olduğu zahirə çıxsın. Və bütün bəndələrə də bəlli olsun ki, kim səbirlidir, kim səbirsizdir, kim yalancıdır, kim doğrucudur. Allahın bildiği kimi insanlar da bilsin. İnsanın özü də bilsin ki, hansı məqamdadır. Bu ayələr bizə göstərir ki, Allah Teala bizləri sınağa çəkəcək. Və sınağa çəkdiyi kimi, sınavdan uğurla keçənləri də mükafatlandıracaq və Peyğəmbərinə deyir ki, onlara müjdə ver. Səbir, dedi ki, müminin olmazsa olmazıdır. Səbirsiz mümini təsəvvür eləmək olmaz. Bəzən olur insanlar görür ki, özünə bəraət qazandırmaq üçün nə deyir? Bəraət qazandırmaq deyir ki, mən səbirsizəm, mən səbirsiz adamam. Sanki bunu dedisə, hər şey buna olar. Bütün səbirsizlikləri eləməlidir. Əsəbləşmək də olar, qəzəblənmək də olar, qəlb qırmaq da olar, yox. İnsan səbirsizdir deyib keçməməlidir. Səbirsizlik bir bəladır. Səbirli olmaq isə böyük bir üstünlükdür. İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, "Əs-səbru minəl-iman bi-mənzilətir-rə'si minəl-cəsəd." İmam Sadiq əleyhissalam buyurur ki, səbrin imana nisbətdə mövqeyi, yəni səbrin tutduğu yer sanki başın bədəndə tutduğu yer kimidir. Yəni səbir nə deməkdir iman üçün? Bədəndə baş nə qədər əhəmiyyətlidirsə, imanda da səbir o qədər mühümdür. فَإِذَا ذَهَبَ الرَّأْسُ ذَهَبَ الْجَسَدُ Necə ki, baş aradan getdikdə, cəsəd də aradan gedər, كَذَلِكَ إِذَا ذَهَبَ الصَّبْرُ ذَهَبَ الْإِيمَانِ Həmçinin də səbir aradan getdikdə, iman da aradan gedər. Yəni, bir adamın əgər səbri yoxdursa, onun imanı da artıq yoxdur. İmanı ölmüş sayılır. Necə ki, bir adamın başı bədənində yoxdursa, ölmüş sayılırsa, bir adamın səbri də yoxdursa, artıq o imansız sayılır. İmanının aradan getməsi sayılır. İmam Əli əleyhissalam buyurur ki, səbrin növləri haqqında buyurur. Buyurur ki, "Əs-səbru immə sabrun aləl-musibə əv aləl-ta'a əv anil-mə'siyə." Buyurur ki, səbir ya müsibət qarşısındadır, səbrin üç növün qeyd edir Həzrət Əli əleyhissalam. Buyurur ki, ya səbir müsibət qarşısındadır, bəlalar qarşısındadır, çətinliklər qarşısındadır. Yəni, insan həyatında dediyimiz kimi çətinliklərlə qarşılaşır. Hər kəsin müxtəlif bir çətinliyi olur, müxtəlif imtihanı olur. Hər kəs bir şeylə sınanır. Biri canı ilə sınanır, biri malı ilə sınanır, biri övladı ilə sınanır, biri xəstəliyi ilə sınanır. Yəni, başına müxtəlif çətinliklər və bəlalar gəlir. Buyurur ki, Həzrət Əli əleyhissalam buyurur ki, səbrin bir növbudur ki, insan bəlalar qarşısında səbr eləməlidir. İkincisi, alət-ta'a, itaət qarşısında Allaha itaət eləmək, məsəl üçün namaz qılmaq, oruç tutmaq, həccə getmək, cihad eləmək, əmr bil məruf, nəhi ənil münkər, yaxşılığa dəvət, pisliklərdən çəkinmək və s. ki, Allaha itaətdə səbirli olmaq. Çünki itaət eləmək, yəni çətin bir işdir. Yəni səbir tələb eləyir. Namazın qılmağın özü belə səbir tələb eləyir. Bir insanla vəhdə saxlamaq, mehribançılıq qurmaq, yola getmək, səbir tələb eləyir. Çünki Allahın əmirlərindən də biri burada, insanlar vəhdət olsun, birlikdə olsun. وَاَعْتَسِمُوا بِحَوْلِ اللّٰهِ جَمِيًا Allahın ipindən möhkəm yapışın. وَلَا تُفَرِّقُوا Ayrılmayın bir-birinizdən. Bu da iman tələb eləyir, səbir tələb eləyir. Bu ikincidir ki, itaət qarşısında əv anil mə'siyə. Üçüncü də günah qarşısında səbr eləməkdir. İnsanın qarşısında günah çıxır, insan gələ səbirli ola. Həzrət Əli əleyhissalam davamında buyurur ki, وَهَذَا الْقِسْمُ قِسْمُ الصَّالِسِ أَعْلَى دَرَجَةً مِنَ الْقِسْمَيْنِ الْأَوَّلَيْنِ
Buyurur ki, üçüncü növ səbir əvvəlki iki növdən daha üstündür. Yəni, günah qarşısında səbr eləmək, itaət qarşısında və müsibət qarşısında səbr eləməkdən daha çətindir. Qarşıma bir günah çıxıb, qarşıma bir haram çıxıb, ona səbr edib onu eləməmək, itaətdən də, müsibətdən də daha çətindir. İbn Sirin adında bir şəxs olub, bu xalça satan idi. İbn Sirin xalça satan olub və bəlkə də eşidərsiniz, məşhur yuxu yozmalar kitabı da var onun. İbn Sirin əvvəl xalça satan olub, bir qadının buna gözü düşür, əxlaqsız qadının buna gözü düşür, bunun üçün plan qırır. Bilir ki, imanlıdır, mümindir, bunun üçün plan qırır ki, bunu yoldan çıxarsın. Gəlir bunun dükkanına, bir xalça alır, deyir, bu mən xalçanı mən üçün daşımaq lazımdır, xahiş edirəm, mənə evimə kimi bu xalçanı apar. Evini aparandan sonra qapını bağlayır, deyir ki, məndən günah iş görməlisən, mənlə bu çirkin, əxlaqsız işi görməlisən. O da deyir ki, mən Allahdan qorxuram. Deyir ki, əgər eləməsən, mən sənə biabır eləyəcəm. Çıxacam çölə, qışqıracam ki, bu mənə təcavüz edir. Baxır ki, neyniyim? İbn Sirin iman sahibidir, Allahdan qorxan bir şəxsdir. Deyir ki, mən ayarlığına getmək istəyirəm, üzr istəyirəm böylərimiz. İstəyirəm təharətə gedim. Gedir, üstünə nəcisi yaxır. Nəcisi yaxır ki, həmin qadın bundan üç çevirsin. Və qadın bundan üç çevirir və Allah da onun mükafatını verir. Allah Teala ona bu dünyada hələ iki dənə böyük mükafat verir. Mükafatlardan biri o idi ki, o ömrü boyu ondan çox gözəl qoxu gəlirdi. O ki, Allaha xatir o pis qoxunu üstünə sürtür, günahdan qaçmaq üçün birincisi Allahın ona verdiyi o idi ki, ömür boyu həyatda olduğu müddətdə ondan çox gözəl qoxu gəlir. İkincisi nə idi? İkincisi bu idi ki, Allah Teala ona Həzrəti Yusuf əleyhissalamın elmini nəsib edir. Yusuf əleyhissalam ki, necə günahdan özünü qorudusa, bu şəxs da o günahdan qoruduğu kimi Allah Teala ona Həzrəti Yusuf əleyhissalamın yuxu yozma elmini nəsib edir. Baxın, həmin bu İbn Sirin adında şəxs günah qarşısında səbirli oldu. Günah qarşısında da bahanə tapmadı ki, bahanə axtarmadı ki, mənə eyb yox, mən bu günahı eləyim, biabır olmamaq üçün. Günahdan qaçmaq üçün bahanə axtardı. Günahı eləməmək üçün bir yol axtardı. Allah da onun, elə bu dünyada da onun əcrin verdi. Həzrəti İmam Baqir əleyhissalam səbr haqqında danışanda buyurur ki, İmam Baqir əleyhissalamdan səbr haqqında soruşurlar. Hansı səbr? Səbr cəmildir. Quran-ı Kərimdə var ki, İsbir sabran cəmilə, gözəl şəkildə səbr elə. İnsanlar bəzən səbr eləyirlər, hər hansı bir şeyə səbr eləyirlər. Daha doğrusu dırnaqarası səbr eləyirlər. Bəzən adın səbr qoyurlar. Başqa bir şey eləyə bilmirlər, adın qoyurlar səbr. Məsəl üçün, zaten bir söz deyə bilmir. Məsəl üçün, müdürünə zaten bir söz deyə bilmir. Deyir ki, səbr eləyirəm də. Zaten sən bir söz deyə bilmirsən. Sənin səbrin harada görsənməlidir? Özündən aşağıdakına görsənməlidir. Yuxarıdakına zaten bir söz deyə bilmirsən. Yuxarıdakına zaten sən müqavimət göstərə bilmirsən. Sən aşağıdakına da səbir, yuxarıdakına deyirsən səbir eləyirəm. Aşağıdakına deyirsən ki, mən səbirsiz adamım da, səbrin. Ona görə deyirlər ki, məsələn, bəzən deyirlər ki, yox, mən səbirli ola bilmirəm. Amma bizim səbirli olduğumuz yerlər də çoxdur. Özümüzdən böyüklərə nə qədər səbir eləmişik. Aşağı gələndə deyirik ki, uşağı mən bir də səbir eləyə bilmirəm, bir də səbrim çatmır uşağa. Böyüyünə səbir edirsən axı. Ona görə də insan istəsə, çalışsa səbrə çata bilər. Amma əziyyət çəkməlidir, biraz çalışmalıdır, öz üzərində işləməlidir. İmam Baqir əleyhissalam səbr haqqında buyurur ki, gözəl səbr haqqında buyurur ki, Ləmmə suilə anis-sabril cəmil, İmam Baqir əleyhissalamdan gözəl səbr haqqında soruşduqda, İmam əleyhissalam buyurdu, Zəlikə səbrun leysə fihi şəkvə ilən-nəs. Gözəl səbir odur ki, sən insanlara
şikayət və giley eləməyəsən. Hər kəsin yanında da deyinirsən, hər kəsi kimi gördün dərdini danışırsan, kimi gördün şikayət edirsən, buna səbir deməzlər. Səbirli olmaq, insan möhkəm olmalıdır. Hətta əxlaq alimlər deyir ki, insanın bəlalar qarşısında üz ifadəsi dəyişməməlidir. Üz ifadəsi belə dəyişməməlidir. Təbii ki, bu səbrin ən yüksək mərtəbələrindəndir. Səbrin insanın qəlbinə təsirləri haqqında İmam Sadiq əleyhissalam buyurur ki, səbir bəndələrin daxilindəki ziya və nuru artırar, üzə çıxarar. Bəndənin daxilindəki ziyanı, nuru üzə çıxarar. Dözümsüzlük isə vəhşət və zülməti üzə çıxarar. Nə qədər insanlar bəlkə də görmüşsünüz ətrafınızda, dözümsüz halında sanki elə fəryad edir, sanki elə hərəkət edir ki, insan baxır ki, bu insan cildindən çıxır, dözümsüz halda. Səbir, İmam Sadiq əleyhissalam davamında buyurur, səbir elə bir xüsusiyyətdir ki, hamı səbirli olduğunu iddia etsə də, yalnız Allah Teala'nın seçilmiş bəndələri bəlalara dözər. Hamı iddia eləyə bilər ki, mən səbirliyəm. Amma Allah Teala'nın seçilmiş bəndələri bəla qarşısında dözə bilər. Dözümsüzlük isə elə bir xüsusiyyətdir ki, hamı ondan uzaq durduğunu iddia edir. Lakin münafiq bəndələrin xislətindən də biri elə dözümsüz olmaqdır. Hamı iddia edə bilər ki, mən dözürəm, mən səbr edirəm, amma hər adam səbr edə bilmir. Dözümsüzlük münafiqin xüsusiyyətlərindəndir. Hədisdə qeyd olunur ki, bir gün İmam Muhammed Baqir əleyhissalam Cabir ibn Abdullah Ənsarinin qocalıb əldən düşdüyünü eşidir, xəstələndiyini eşidir və onun görüşünə gedir. Cabir ibn Abdullah Ənsari Peyğəmbərimizin yaxın sahabələrindən və uzun ömürlü sahabələrindən olur. Gedir, Cabirdən soruşur ki, ey Cabir, halın necədir? Cabir cavab verir ki, öndəki halın üstün tutduğunu qeyd edir. Cabir deyir ki, yoxsulluğu zənginlikdən, xəstəliyi sağlamlıqdan, ölümü də həyatdan daha çox istəyirəm. Çünki səbr edirəm də, yoxsulam, yoxsulluğu daha çox sevirəm. Xəstəyəm, xəstəliyi daha çox istəyirəm, üstün tuturam. Ölümü də həyatdan daha üstün tuturam. Bu, Cabir ibn Abdullah Ənsarinin necə səbirli olduğunu göstərir. Bəlalar qarşısında, çətinliklər qarşısında necə səbirli olduğunu göstərir. İmam Baqir əleyhissalam cavabında isə buyurur ki, bizim halımız isə bundan fərqlidir. Və davamında buyurur ki, biz əgər Allahın bizim üçün yazdığını daha çox istəyirik, qəza və qədərini daha çox istəyirik. Nəyi istəyirik? Əgər Allah bizim üçün yoxsulluğu istəyirsə, yoxsulluğu, zənginliyi istəyirsə, zənginliyi, xəstəliyi istəyirsə, xəstəliyi, sağlamlığı istəyirsə, sağlamlığı, ölümü istəyirsə, ölümü, yaşamağımızı istəyirsə, yaşamağımızı, cavanlığı istəyirsə, cavanlığı, qocalığı istəyirsə, qocalığı istəyirik. Yəni, Allah bizim üçün nə istəyirsə, biz ona razıyıq, biz ona səbr edirik, biz onu istəyirik. Belə olduqda Cabir ibn Abdullah Ənsari ayağa qalxır, İmam əleyhissalamın iki gözünün arasından, yəni alnından öpür və buyurur ki, Həzrəti Peyğəmbər mənə buyurdu ki, ey Cabir, sən adı mənim adımdan olan bir övladımla görüşəcəksən. O elmin həqiqətlərini açıb üzə çıxaracaqdır. Və Peyğəmbər doğru söyləmişdir. Ona görə də səbirli olmaq çox mühüm məsələdir. Baxın, insan səbirli olmadığı təqdirdə demək olar, əksər vaxtlarda peşmançılığını çəkir. Və nə qədərdir ki, kaş səbirli olardım, belə olmazdı. Kaş biraz səbr eləyərdim. Baxırsan, bir hadisə çıxır qabağına, fikirlərsən ki, bu belə niyə oldu? Biraz səbr eləyirsən, sonra deyirsən ki, yaxşı ki, belə oldu. Həmin vaxtda şikayət edirsən, sonra etdiyin şikayətdən utanırsan. Və yaxud da hər an bir kəsə bir söz deyirsən və yaxud da əsəbləşirsən,
Sonra səbr eləmədiyinə görə o qədər narahat olursan. Ona görə Peyğəmbərimiz buyurur ki, ən güclü şəxs odur ki, əsəbləşdiyi zaman, qəzəbləndiyi zaman qəzəbin idarə eləsin, səbirli olsun. Allah Teala bizləri səbirli bəndələrindən qərar versin inşallah. Əuzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. İnna a'taynakal kevser fesalli li rabbika venhar. İnne şani'eke huvel abtar. Sadakallahu'l aliyyul azim. Hanım Fatıma Zehra'nın müqəddəs və başlıqlı ruhuna salavat. Allahümme salli Ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala Resulillahil amin. Seyyidina ve nebiyyina ve habibi ilahil alemin. Ebil Qasimil Mustafa Muhammed. وعلى أمير المؤمنين بفاطمة الزهراء والحسن والحسين وعلي بن الحسين ومحمد بن علي وجعفر بن محمد وموسى بن جعفر وعلي بن موسى ومحمد بن علي وعلي بن محمد والحسن بن علي والحجة القائم المهدي. صلوات الله عليهم أجمعين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. اللهم صل على جميع الأنبياء والمرسلين والشهداء والصديقين وجميع عباد الله الصالحين. اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. أوصيكم ونفسي بتقوى الله. Değerli müminler, aziz Müslümanlar, özümü ve sizleri ilahi təqvaya dəvət edirəm. Təqva yəni gizlində və aşkarda Allah'ın hədlərini qorumaq, bu hədlərdən kənara çıxmamaqdır. Allah Teala bizləri həqiqi müminlərdən, təqva sahiblərindən, müttəqilərdən qərar versin. Mövzumuz səbir haqqındadır. Bilirsiniz ki, insan sosial bir varlıqdır. Səbir də insanlarla münasibətində, sosial münasibətlərdə özünü göstərən və çox mühüm əməllərdən biridir. Bir insan səbirli olmasa, ətrafı azalar, münasibətləri körlanar, dostları azalar. Allah Teala Quran-ı Kərimdə buyurur ki, Bismillahirrahmanirrahim ve ati'ullah ve rasulah ve la tenaza'u ve tefşelu ve tezhebe rihukum vasbiru innallaha ma'as sabirin. Allah Teala buyurur ki, Allah ve onun peygamberine itaat edin. Birbirinizle çəkişməyin. Yoksa qorxub zəifləyər və gücdən düşərsiniz. Səbr edin. Səbr edin çünki Allah səbr edənlərlədir. Allah Teala Quran-ı Kərimdə bizə buyurur ki, bir-birinizdən çəkişməyin. Və bu, yəni bir-birinizlə xətrinə dəyməyin, bir-birinizlə mübahisə eləməyin, bir-birinizlə pis sözlər deməyin, bir-birinizi aranızı açacaq sözlərdən istifadə eləməyin, bir-birinizdən ayrılmayın. Və bu ayənin, belə deyək, bu əmrinə baxanda, axırına yaxın səbir haqqında danışır. Yəni, bunun üçün insan səbirli olmalıdır. Bir-biri ilə çəkişməmək üçün, bir-biri ilə yola getmək üçün insan mütləq surətdə səbirli olmalıdır. Və münasibətlərdə hər iki tərəf səbirli olmalıdır. Hər iki tərəf bir-birinin hörmətini qorumalıdır. Məsəl üçün, dost münasibətlərində, qardaşlıq münasibətlərində, hədisdə var ki, dost o cür olmalıdır ki, necə ki sən onu özündən üstün bilirsən, o da səni özündən üstün bilməlidir.
Dost bu cür olmalıdır. Bunun üçün də insan gələr bu dostluqda, məsəl üçün hədisdə var ki, səhvsiz dost axtaran dostsuz qalar. Ola bilər dostun da səhv olsun, gəlirsən ona səbr göstərəsən. Sənin səhvin olduğu kimi, onun da səhvi var. Onun səhvi olduğu kimi, sənin də səhvin var. Ona görə bir-birinə qarşı səbirli olmaq lazımdır. Və səbirli olarkən də sən təkcə dostlara yox, qarşındakı münasibətin pis olduğu şəxslərə də səbirli olmalısan. Allah Teala Quran-ı Kərimdə buyurur ki, وَلَا تَسْتَوِي الْحَسَنَاتُ وَلَا السَّيِّئَاتُ Buyurur ki, yaxşılıqla pislik eyni ola bilməz. İdfə' billeti hiyə əhsən Buyurur ki, ey mümin, ey Allah'a iman gətirən şəxs, sən pisliyi yaxşılıqla dəf elə. Bir adam pisliyi edirsə, sən ona yaxşılıq elə. Qəzəbə səbirlə, cəhalətə elmlə, xəsisliyə cömərtliklə, cəzaya bağışlanmaqlıqla cavab ver. Yəni sən onun kimi olma, pislik edibsə sən ona yaxşılıq elə. Həzrət Əli Aleyhisselam buyurur ki, bir adam pisliyindən əl çəkmirsə, mən niyə yaxşılığından əl çəkim? Sən niyə yaxşılığından əl çəkəsən? O zaten pisdir. O zaten pisdir, amma sən onun pisliyi sənin yaxşılığı səndən uzaqlaşdırmasın. Davamında buyurur ki, ayənin davamında buyurur ki, فَإِذَا الَّذ۪ي بَيْنَكَ وَبَيْنَهُ عَدَاوَةٌ Deyir ki, belə olduqda aranızda düşmənçiliyi olan şəxsi كَأَنَّهُ وَلِيٌّ حَمِيمٌ Sanki dost görərsən. O sənə pislik edir, sən ona yaxşılıq elə. Allah Teala Quranda buyurur ki, bir də görərsən ki, o düşmənin aranızda düşmənçiliyi var, o artıq dostluğa çevrilib. Dostluğa çevrilib. İmam Həsən Əleyhisselamın nümunəsini bilirsiniz də, bir şəxs gəlir Şamdan, İmam Həsən Əleyhisselamı görən kimi başlayır söyməyə, təhqir eləməyə. İmam Əleyhisselam buyurur ki, əgər dediklərim məndə varsa, Allah mənim günahımı bağışlasın. Yox, dediklərin məndə yoxdursa, Allah sənin günahları bağışlasın. Bilinir ki, sən qəribsən, uzaqdan gəlmirsən. Nəyəsə ehtiyacın varsa, mən sənə kömək edeyim. Acsansa yedizdirim. Paltarın yoxsa paltar verim. Yorğunsansa gedə istirahət elə. İmam Həsən Əleyhisselam ona nə edir? Pisliyinin qarşısında yaxşılıq edir. Həmin şəxs üzr istəyir. Ki, mən bilməmişəm, bağışlar. Ayənin nümunəsi İmam Həsən Əleyhisselamda göstərir. Buyurur ki, aranızda düşmənçilik olduğu halda sən onun pisliyinə yaxşılıqla cavab versən, bir də görərsən ki, aranızda dostluq yaranır. Ona görə də təkcə dostlara səbirlə yox, münasibətin pis olduğun şəxslərlə, düşmənlə də belə gərəksən, səbirlə davranasan. Allah Teala bu ayənin davamında bilsin nə buyurur? Allah Teala davamında buyurur ki, وَمَا يُلَقَّاهَا إِلَّا الَّذ۪ينَ صَبَرُوا وَمَا يُلَقَّاهَا إِلَّا ذُو حَدٍّ عَظِيمٍ Buyurur ki, həmin bu xüsusiyyət ki var ha, pisliyə yaxşılıqla cavab vermək. Əslində, pisliyə yaxşılıqla cavab vermək keçmir ayədə. Bizim dilə çevriləndə biraz bu cürdən çıxır. Pisliyi yaxşılıqla dəf edin deyir. Dəf edin, uzaqlaşdırın. O pisliyi ki sənə eləyir, sən yaxşılıq elə onu uzaqlaşdır pislikdən. Deyir ki, həmin bu xüsusiyyət ki var, bu xislət ki var, yalnız dünyada çətinliklərə səbr edən şəxslərə verilir. Dünyada çətinliklərə səbr edən şəxslərə verilir ki, pisliyə yaxşılıqla cavab versin. Pisliyi yaxşılıqla uzaqlaşdırsın. Və yalnız böyük qismət sahiblərinə əta olunur bu xüsusiyyət. Yəni, savab və fəzilət sahiblərinə əta olunur bu xüsusiyyət. Hansı xüsusiyyət? Pisliyi yaxşılıqla uzaqlaşdıran. Və davam başqa bir ayədə buyurur ki, Hud surəsinin 115-ci ayəsində buyurur ki, "Vasbir" səbr elə. İnnallâhe la yuzi'u ecra'l muhsinin. Müşriklərin və kafirlərin əzab əziyyətinə səbr elə. Allah yaxşı iş görənlərin mükafatını zayi eləməz. Sən elə narahat olma ki, hələ səbr elədin, sən hələ heç kim bilmir. Ola bilər elə vaxtı səbr edirsən ki, heç kim bilmirsən səbr elədiyini. Elə şeyə dözürsən ki, dözdüyün şeyi heç kəs bilmir. Allah deyir ki, sənin səbrin zayi olmayacaq. Elə vaxtı qəlbi qırırlar ki,
Heç kimi qəlb qıran da bəzən bilmirsən qəlbim qırıldı. Ona görə deyirlər, qəlb qırılanda səsin ancaq Allah eşidir. Başqa bir ayədə buyurur ki, وَاصْبِرْ لِحُكْمِ رَبِّكَ فَإِنَّكَ بِأَعْيُنِنَا Ya Peyğəmbər, sən öz Rəbbinin hökmünə səbr elə. Davamında bir sözlə buyurur. Buyurur ki, şübhəsiz ki, sən bizim gözümüzün qarşısındasan. Bizim səndən xəbərimiz var, sənin səbr etdiklərinə bizim xəbərimiz var. Biz görürük sən necə səbr edirsən. Möminlər, bu cür nədir? Bizdə də aiddir bu şeylər. Allah görür biz necə səbr edirik. Günah qarşısında necə səbr edirik. İbadət qarşısında necə səbr edirik. Müsibət qarşısında necə səbr edirik. Elədiyimizi də görür, eləmədiyimizi də görür. Günah qarşısında etmədiyimiz səbirlərdən də Allah Taala'nın xəbəri vardır. İnnəmə yuvaffəs-sabiruna ecruhum bighayri hisabin. Allah Teala buyurur ki, yalnız dünyada Allah yolunda çətinliklərə səbr edənlərə ahirətdə saysız, hesabsız mükafatlar veriləcəkdir. Bighayri hisabin. Hesaba gəlməyən savablar veriləcəkdir. Həzrət Əli Əleyhisselamın çox yaxın səhabəsi var idi və ordu başçısı, sərkərdəsi idi, Malik Əştər. Eşidənlər yəni ürəklərinə qorxu düşərdi. Əzəmətli bir səhabə idi Həzrət Əli Əleyhisselamın və xalqın içərisində çox sadə geyimlə gəzərdi. Özünü sıravi insanlar kimi, sıravi insanlardan ayırmazdı. Bir gün kasıbyanə geyinmişdi, bazardan keçəndə bir nəfər onu ələ salmaq üçün xurmanı yeyir, tumunu atır həmin Malik Əştərə, tanımır, bilmir. Malik Əştər bir söz demir, keçir. Və Malik Əştər gedəndən sonra digər satıcılar deyirsiniz, bədbəxt sən neynədin? O Malik Əştər idi. O əlini vurur başına, vay mən neynədim? Malik Əştəri təhqir elədim, bu məni məhv eləyəcək. Düşür dalıcan, qaçır dalıcan, görür ki Malik Əştər məscidə girdi. Məscidə girdi, gəlir düşür onun əl-ayağına ki, sən Allah bağışla, mən bilməmişəm, səhv eləmişəm. Malik Əştər ki, mənim qəlbimdə sənə zərrə qədər kin yoxdur. Məscidə də ona görə gəldim ki, gəlim namaz qılım, Allahdan sənin üçün bağışlanmaq istəyim. Allahdan bağışlanmaq istəyim. Budur səbrin nümunəsi. Başqa bir nümunə çəksək, Həzrət Əli Əleyhisselamın özündən. Bilirsiniz də, hadisəsini bilirsiniz, xatırlatma üçün deyə bilərik ki, Xəndək döyüşündə Əbdəvidi yıxır ayağının altına, öldürmək istəyəndə Həzrət Əli Əleyhisselam. Həzrət Əli Əleyhisselamın mübarək üzünə həmin düşmən ağzının suyunu atır, yəni tüpürür. Həzrət Əli Əleyhisselam qılıncı çəkir boğazından. Düşmən soruşur ki, niyə elədin? Deyir ki, sən mənim üzümə tüpürdün, mən qəzəbləndim. Mən ki Allah rızası üçün bura gəlmişəm, mənim əməlimin işinə qəzəbləndiyimə görə qorxdum ki, nəfsim qarışar, nəfsimə görə səni öldürərəm. Ona görə biraz etkəl elədim ki, biraz səbir istədim Allahdan ki, mən səni öz nəfsimə görə öldürməyim. Budur səbrin nümunəsi. Və səbrin mükafatı nədir? Bunu deyim, sözümü bitirirəm. Səbrin nümunəsi budur ki, Allah Teala Quran-ı Kərimdə buyurur ki, وَالْمَلَائِكَةُ يَدْخُلُونَ عَلَيْهِمْ مِنْ كُلِّ بَابٍ Mələklər hər bir qapıdan, cənnətin qapılarından daxil olub möminlərə deyəcəklər, Selamun aleykum bimə sabərtum fəni'mə uqbəddər. Buyurur ki, mələklər deyəcəklər ki, dünyada Allah yolunda bütün çətinliklərə səbr etdiyinizə görə salam olsun sizə. Mələklər salam deyər, ahirət yurdu, yəni cənnət nə gözəldir. Mələklər bu cürlə deyəcəkdir. Allahdan istəyimiz, diləyimiz, duamız budur ki, Allah Teala bizləri də həmin möminlərin cərgəsində qərar versin. Bizləri səbirli, təmkinli möminlərdən qərar versin inşallah. Əuzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Qul huvallahu əhəd, Allahus samad, lam yalid və lam yulad və lam yekun lehu kufuven əhəd. Sadaqallahul aliyyul azim və selamu aleykum və rahmetullahi və berekatuhu. Əziz və dəyərli müsəlmanlar, cümləniz mübarək olsun.